Etdi İbrahim. Bitti. Təbrik edirəm. Film özdə 3 də deyildi, 2 deyildi. Mən bayaq səhv salmışdım. Sənə uğurlar üç filmdə. Təəssüratları bölüşəsən. Nə sağ olar. Şu artıq İbrahimi təhvil verdik kinoteatra. Gözləyək seans bitəndən sonra qarşılayarıq. Bitti İbrahim. Bitti. Təbrik edirəm. Film özdə 3 də deyildi, 2 deyildi. Mən bayaq səhv salmışdım. Davay danış. Təəssüratları bu danış. Necə idi? Şunu, necə? Yəni, ilk dəfə də kinoteatrda filmə baxdın. Həm ondan danış, nədir təəssüratlar idi? Həm də ki, film haqqında danışdı. Aquaman filmi necə idi? Film yaxşı idi. Yadında qalan nə oldu yalnız o? Bir dənə yadında qalan oldu ki, filmdə aşağıdakı tərcümələrin 90% səhv idi. Hə, Azərbaycan dilində subtitrlərim oldu. Çox səhv idi. 90%. Normaldır, əksər hallarda bizdə belə olur. Nəyə bunu artıq normal. Bir neçə dəfə deyəndən sonra filmə başa düşəcəksən ki, bu normal oldu. Film özü necə idi? Film normal, yəni maraqlı idi. Nə idi o film? Film var, baxmışsan da o yaxşı idi, yoxsa bu? Bəs kinoteatrda belə filmə baxmaq, hər tərəfdən səs gəlir, altdan, yuxarıdan, sağdan, soldan, nə bilim, səs, tutaq ki, orada bir fragment var, su altı gəmi gəlir sürətlə də, onun döyüş səhnələri falan, sudan uçmağı, döyüş, kimsə çırpır divara, yüksək səsində, o nə qədər hiss edir bundan da özü? Daha yaxşıdır, kompüterdə. Kompüterdə, yəni bundan sonra adam kompüterdə filmə baxmaq istəmir, düzü. Belə deyil, şansın olsaydı təkrar kinoteatrda Aquaman-a baxardın, yoxsa başqa filmə baxardın? Başqa filmə. Başqa filmə. Bunu təkrar baxmaq istəməzdim. Bir dənə yeni işlər var. Snoop Dogg! Ləqin üçün, pulsuz olsaydı yaxşı baxardın. Pulsuz baxardın. Nə ilə yadında qalır? Heç nə yadında qalır, normal. Qorxduğun məqamlar oldu, nə vaxt sözü aldı. Harada misal üçün, filmdə harada oldu ki, qorxdum. Diqqətlə bax, sən yadında qalın. Ev yox, normal halda o. Belə vaxt olub çıxdərin biz bizə. Orada? Hansı səhnə, döyüş səhnəsi edir? Hədə işlə. Döyüş səhnə. Yaxşı idi məncə qrafikası. Hə, hə. Məsələn, Aquaman filmində sən 10 ulduzlu bir şokoladan qiymət versən, neçə ulduz verərdin? 10 ulduzlu, 7-8. Mən 7 verərdim şəxsən, yəni 8 verməzdim. Videoda ilk dəfə daim oğlu İbrahim kinoteatrda film izlədi, ilk izlədiyi film Aquaman oldu. Videonu bəyəndiniz, sonra like edirsiniz və komentdə şərhlərdə hökmən yazırsınız ki, siz ilk dəfə kinoteatra neçə yaşında getmişsiniz və ilk izlədiyiniz film hansı film olub? Belə, düzdür.